Müğənni Əflatun Qubadova ağır itki üz verib. Sənətçinin anası vəfat edib. Bu barədə Müğənni Əlikram Bayramov məlumat yayıb. Allah rəhmət eləsin. Naxçıvan Muxtar Respublikasında ehtiyat data mərkəzinin yaradılması nəzərdə tutulub. Bunu Xüsusi Rabitə və İnformasiya Təhlükəsizliyi Dövlət Xidmətinin İdarə Rəisi Tural Məmmədov bildirib. Naxçıvanın dövlət qurumlarına aid informasiya ehtiyatlarının gov.az zonasına köçürülməsi üçün işlər aparılır. Ehtiyatlar bizim data mərkəzimizə köçürüləcək. Hələ ki, 11 resursun köçürülməsi planlaşdırılır. Bu işlər orada audit bitdikdən sonra həyata keçiriləcək. Gələn il isə qalan resurslar gov.az zonasına köçürüləcək. Amma Naxçıvanın avtonom statusunun olması nəzərə alınaraq orada da ehtiyat data mərkəzi yaradılacaq, deyə o qeyd edib. Qeyd edək ki, bir neçə gün əvvəl Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədri Vasif Talıbov istifa verib. Bundan sonra Muxtar Respublikada bir sıra qadağalar aradan götürülüb. Bundan başqa, dünən dövlət başçısının imzaladığı fərmanla Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndəliyi yaradılıb.